Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 569 nömrəli marşrutun düz yolunun kənarında 4 sot yarım torpaq sahəsi satışa çıxmışdır. Gördüyünüz kimi torpaq düz yol kənarında yerləşir. 569 nömrəli marşruta yaxın məsafədə. Marşrut demək olar ki, düz torpağın qarşısından keçir. Proyekt olaraq qarşı yolun qırağında obyekt nəzərdə tutulmuşdu. Evin bir nömrəsi tökülüb. Sadəcə ehtiyac olduğundan satılır. Gördüyünüz kimi bu yol qırağı olan hissədə obyekt nəzərdə tutulmuşdu. Bu evin bir nömrəsidir. Qeyd edim ki, bir nömrə 11-in 10-a tökülüb. 5 otaqlı nəzərdə tutulmuşdu. 2 mərtəbə 5 otaq. Birinci mərtəbədə 2 otaq, 1 mətbəx. Yuxarı mərtəbədə isə 3 otaq nəzərdə tutulmuşdu. Geniş bir torpaq sahəsidir. Torpaq haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.